İşğaldan azad edilmiş ərazilərin bərpa və yenidən qurulmasına, o cümlədən iqtisadi inkişafın formalaşdırılmasına dost ölkələrin şirkətləri cəlb olunacaq. Artıq Türkiyə və İtaliyanı təmsil edən şirkətlərlə əməkdaşlıq reallaşıb. Türkiyə şirkətləri nəqliyyat sferası daxil olmaqla bir sıra infrastruktur layihələrini həyata keçirəcək. Artıq qardaş ölkə Şuşada inşası planlaşdırılan yeni ibtidai məktəbin layihəsini təqdim edib. 11 sinifli məktəb binasının yerinin seçilməsi üçün müvafiq göstəriş də verilib. Qeyd edək ki, məktəb binası Azərbaycanın təqdim etdiyi plan əsasında Şuşanın memarlığına, tarixinə uyğun olaraq inşa ediləcək. 2020-ci ildə Azərbaycan-Türkiyə arasının ticarət dövriyyəsi 4 milyard 168 milyon dollardan çox olub. Və praktik olaraq ticarət dövriyyəsinin həcminə görə Türkiyə Azərbaycanın ikinci ən böyük tərəfdaşıdır. Eyni zamanda Azərbaycanın İxraz etdiyi qeyri-neft məhsullarının çəkisində də Türkiyənin payı kifayət qədər böyükdür. Belə ki, Türkiyə Azərbaycanın qeyri-neft ixrazatında ilk iki ölkədən biridir. Rusiya və Türkiyə Azərbaycanın ixraz etdiyi qeyri-neft məhsulların əsas alıcılardır. Eləcə də həm Azərbaycan şirkətlərinin Türkiyə iqtisadiyyatına, eləcə də o cümlədən Türkiyə şirkətlərinin Azərbaycan iqtisadiyyatına sərmayə qoyuluşlarında da artımlar var. Belə ki, son illər Azərbaycan şirkətləri Türkiyə iqtisadiyyatına 15 milyard dollara yaxın investisiya qoyuluşu həyata keçirib. O cümlədən Türkiyə şirkətləri Azərbaycan iqtisadiyyatına 12,5 milyard dollara investisiya qoyuluşu reallaşdırıblar. İtaliya şirkətləri isə işğaldan azad olunmuş ərazilərin enerji təminatına xüsusi töhfə verəcək. Bundan başqa iqtisadiyyatın fərqli sektorları, emal edici sektor və turizmdə İtaliya şirkətləri üçün cəlb edicidir. Çünki İtaliyanın həmin sektorlar üzrə xüsusi təcrübəsi var, onlar müqayisəli üstünlüyə malikdir. İtaliya şirkətlərinin həm ərzaq məhsulları üzrə emal edici məhsulların hazırlanması, həm turizm sektoru, həm də mineral və təbii ehtiyatlara əsaslanan sənaye istehsalının formalaşmasında da iştirakı mümkündür. İtaliya Azərbaycan ticarət dövriyyəsində aparıcı ən böyük ticarət dövriyyəmizə malik olan ölkədir. Belə ki, İtaliya ilə Azərbaycan arasında ticarət dövriyyəsi illik olaraq 4,5 milyard dollardan çoxdur. Eyni zamanda son dövrlərdə də bu istiqamətdə əməkdaşlığın gücləndirilməsi müşahidə olunur. Eləcə də İtaliyanın Cənub Qafqaz ölkələri ilə olan ticarət dövriyyəsinin 92% Azərbaycanın payına düşür. O cümlədən son dövrlər, dövlətə son illər İtaliya şirkətlərinin Azərbaycanda reallaşan tenderlərdə iştirakı və eyni zamanda sərmayə qoyuluşu 7 milyard dollara çatıb və praktik olaraq bu da İtaliya şirkətlərinin də aktiv şəkildə Azərbaycan iqtisadiyyatında xüsusi paya malik olmasından xəbər verir və eləcə də Cənub Qaz Dəhlizinin reallaşması növbəti mərhələdə İtaliya-Azərbaycan arasında ticarət dövriyyəsinin daha da artmasına imkan yaradacaq və xüsusən nəzərə alsaq ki, sözgedən layihə vasitəsilə Azərbaycan birinci mərhələdə Avropaya 10 milyard kub metr, ikinci mərhələdə 20 milyard kub metr mavi qaz nəql edəcək və nəsə etibarən bu Azərbaycanla Avropa, xüsusən də İtaliya arasında ticarət dövriyyəsinin daha da artmasına imkan yaradacaq. Böyük qayıdış proqramı çərçivəsində İran şirkətləri ilə əməkdaşlığın qurulması da planlaşdırılır. Prezident İlham Əliyevlə görüşü zamanı İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif energetika yenidən qurma və geri dönəcək əhalinin yaşayışı üçün vasitə ola biləcək kənd təsərrüfatı kimi sahələrin onlar üçün prioritet təşkil etdiyini və şirkətlərin işə başlamağa hazır olduğunu qeyd edib. Bundan başqa iki ölkə arasında Xudafərin və Qız Qalası hidroqovşaqları ilə bağlı əməkdaşlıq da uğurla davam edir. Bütövlükdə Azərbaycana dost və strateji müttəfiqlik əlaqələrinə malik olan ölkələrin şirkətləri bərpa və yenidən qurma işlərində daha fəal iştirak etmək imkanı qazanacaq. Artıq proses başlayıb və əməkdaşlığın növbəti mərhələdə daha da genişləndirilməsi gözlənilir.